Salam, hər vaxtınız xeyir olsun, hörmətli şagirdlər, əziz 9-cu siniflər. Deməli, bu video izahımızda bir sınaqlar qrupuna atdığım ay ərzində, yəni dekabr ay ərzində atdığım 9-cu sinif buraxılış sınağı mövzulu sınaq imtahanının 8-in izahına baxacağıq. Ekranda da gördüyünüz kimi artıq Noyabrın 1-nə sınaqlar açılıb və Noyabr ay ərzində 20 də nə sınaq atdım, həm mövzulu sınaq, həm ümumi sınaq. İnşallah dekabr ay ərzində də Bu qədər sınaq atmaq hədəfimiz var. Sınaqlar möhtəşəm suallardan, gözəl suallardan ibarətdir. Sınaqlar qrupma boşulub əldə edə bilərsiniz və bir şeydə nəzərinizə çatdırım ki, həm 9-cu sinif sınaq qrupuna, həm 11-ci sinif sınaq qrupuna e, dekabr ayının 16-sından, yəni bu gündən dekabrın 20-sinə qədər ödəniş 15 manat yox, 10 manat olacaq. Yəni bundan da faydalanıb bilərsiniz, yeni endirimdir. E, sizlər üçün, sizlər uğuru üçün demək olar ki, əlimdən gələn qədər köməkliyyət edirəm. Deməli, gəlin keçək sınağın izahına. Sınağımızın mövzuları, qeyd etdim ki, sınağın PDF-in həm Telegram kanalında, həm WhatsApp kanalında, qrupunda paylaşmışam. Sınağın mövzuları var. Demək olar ki, imtahanı ən çox düşen düşen mevzularda birincisi de mevzuları ee, bu ekranda görürsünüz Gecəlik testinanın izahına başlayaq birinci sualdan. Sınaqların ümiyyətlə buraxılış imtahanlarının ən çox sevdiyi bölmələrdən biri olan sualla başlayacağıq. Birinci bölmə, birinci sual. y = 3x elə hazır burda mənə verib əvəz etmə sürülən gətirib yerinə qoya bilərəm. x üstəgəlinin 3 vurulsun 3x y-nin yeni 3x yazıram = 10-a. 10x = 10-a. x də bərabərdir 1-ə. Aha, x+y cəmin istəyir. Birincidə yerinə qoy y-ni tapa bilərəm. y = 3x-ə görə y = 3*1 = 3. 3 x+y də, də = 4-ə. Doğru cavab 1-də D variantı. 2-yə baxaq. Bir qab yarısına kimi su ilə doldurarkən A qram, tamamilə su ilə doldurarkən B qramdır. Boş qabın kütləsini A və B-nin ifadə edin. Gəlin ə şərti olaraq bir qab formada bir şey çəkməyiniz üçün. Deməli, tutaq ki, bu olsun bizim qabımız, deyək ki. Aha. Deməli, ə, yarısı ilə su ilə doldurarkən A qramdır. Tutaq ki, bunun yarısı ümumi İndi bizə deyir boş qabın kütləsini tapın. Tutaq ki boş qab boş qabın kütləsi boş qabın kütləsi olsun x deyək ki. E, suyun da kütləsi, suyun da kütləsi olsun y. Mənə nə deyir? Deyir bir qab yarısına kimi su ilə doldurunca yarısına kimi yarı suyunun. Yəni tam olaraq su y olsun, boş qabda x olsun. Mənə deyir yarısına çək su ilə dolduracaq. Yəni boş qabın kütləsi üstə gələcək suyun yarısı bərabərdir a qram. Aha tamamı su ilə doldurarkən B-dir. Tamam nədir? X ilə y-nin cəmidir də suyun ümumi kütləsi ilə boş qab. Yəni x + y = B olarsa, bizə deyir ki boş qabın kütləsini yəni, A-nın ifadə et, yəni x-i A və B-nin ifadə etməyi nəzərdə tutur bizə. Gəlin bunları tərəf-tərəfə 2-yə e, vuraq bunu, 2-yə vuraq, birinciyə 2-yə vuraq. Olacaq 2x + y = 2A. x + y = B-yə Bular tərəf-tərəfə çıxsam, bular tərəf-tərəfə çıxsam, y bərabərdir, daha doğrusu x bərabərdir 2a - b alıram. Zaten məndən də başqa bunun kütləsini istəyirdi da, C variantı. Belə bir maraqlı sualdır. E, hansı tənliyin hər iki kökü müsbətdir? Hər iki kökünün müsbət olmasından söhbət gedirsə, bunun kökləri cəmi müsbət olmalıdır. 3-cü suala baxaq. Deməli kökləridir cəm hər iki kök müsbətdirsə x1 + x2 müsbət desə təbii ki bu cəm əks işarəyə də götürülmədi mənfi olmalıdır x1 vurulsun x2 də müsbət olmalıdır bu da bir dənə d variantını nədir a və b variantında sən onu çevrilmişə gətirəcəm ondan sonra kökləri belə deyim cəmində və köklər hasilinə baxa bilərsən d variantı hazır veribsən ona görə x1 + x2 həqiqətən mənfidir Əlbəttə də hərf kökü müsbətdirsə, hərf kökü müsbətə təbiq müsbətə, hərf kökü müsbətdirsə x1 + x2 müsbət olmalıdır, x1 * x2 müsbət olmalıdır. D variantında x1 üstəgəl x2 bizə nədir? 2013-dür, əks işarə götürülməli. x1 * x2 də 1-dir. Həqiqətən də ödür də. D variantı ödür. Belə. Keçə növbəti sualın izahına. 4-cü suala baxaq. 4-cü sual ən çox istifadə olunan suallardan biridir. 1 kökü -1 olarsa aparıb x-in yerinə -1 yazırsan. Olur -1-in kvadratı üstə gəl p vursun -1 üstə gəl 7 = 0. 1 - p üstə gəl 7 = 0. p də bərabər 8-ə. Doğru cavab D variantı. Tənliyin kökləri cəminin tapın. Hasil 0-a bərabərdirsə, qaydamız nə tədir? Vuruqların hər birinin ayrılığıda 0 eləyirəm. x - 4 = 0. Şagirdlərin ən çox çəkdiyi çəkdiyi sual tiplərindən də bu sual. Bir də kök altında 8 - x-in kvadratı = 0. 8 - x kvadratı = 0. x kvadratı = 8-ə. x də bərabərdir p +- 2 kök 2. İndi mənə deyir kökləri cəmini tapın. Dörd kənar kökdü. Kökü 4 ödəmir. Niyə görə? Çünki yerinə qoyanda kök altı ifadə mənfi olur. Ona görə bunun kökləri 2 +- 2 kök 2-dir. Və bizə də deyir kökləri cəmini tapın. - 2 kök 2 + 2 kök 2 bu da bərabərdir 0-a. B variantı. 6-cı suala baxaq. Hı. Ümumiyyətlə bizim qaydamız var ki, hər zaman bunu lap qaydı ilə deyim sizə, lap belə də, tənəqənə yolum deyim sizə. Əslində bunu belə də demirlər. Hə, 2-nin kvadratı 4, 4-dən çıxır 2, -2-nin kvadratı 4, 4-dən çıxır. Şə yəni, belə də demirlər. Amma sırf belə deyə də kökün xassəsinə görə desək belə deyə bilərik. Hər zaman biz nə bilirik? Cüt dərəcədə də modul çıxır. Cüt dərəcədə modul çıxır. Tək dərəcə olsa idi özü çıxardı. Və əslində belə yana yaza bilərsən. -3 də -4-ə vura biləndə 12. 2 + 2 - 12 bu da bərabərdir. E, deməli, bu nə üstə gəlir oldu? Çıxaq olmalıdır bu. Belə çıxaq olmalıdır. Təzənd yazaq. 2 - 2 - 12 = -12-yə. Doğru cavab 6-da D variantı. 7-yə baxaq. Deməli, müqayisə ed indi. Bunları müqayisə edəndə zaman hər birinin kökünün altına salmalısan. A = Şəc altında 2 kvadrat kimi girir, təbii ki, çünki kökün dərəcəsi 2-dir. B bərabərdir 3 kvadrat kimi girir. 3 kvadratı vurulsun 3. C bərabərdir 4 də kvadrat kimi gedir. 4-ün kvadratı vurulsun 2. Deməli, bu olur 28, bu olur 27, bu da olur 32. Hansı ən böyükdür? Təbii ki, C böyükdür A böyükdür B-dən. Deməli doğru cavab 7-də B variantı. Keçə bu 7-ci sualdı. Mən 8 yazmışam bura. Bu 7-ci sualdı. Keçək 8-ci sualın izahına. Deməli 8-ci sualda nə deyir? İfadasını deyir sadələşdirin. Bunu müxtəlif cür eləmək olar. E, gəlin belə deyək də bunu ifadəsidir. Sadələşdirin. Kökün altına salaq. Kökün altına təbii ki, kvadrat kimi girəcək. Yəni kök altında 2 - 0-ın kök altında onun kvadratı kimi girəcək. Kökün altında olduğu kimi qalsın. Və müxtəsərə görə sadələşdirə bilərəm. Müxtəsərə görə sadələşdirəndə bu mənə nə verəcək? Birincinin kvadratı, birinci ilə ikincinin hasilini iki kimi sdir. İkincinin kvadratı. Aha. E, vuruqsun 3 + kök 5 İndi bu mənə verəcək 12 - 2 kök altında 4 * 5 kimi sadələşdirə bilərəm bunu. Bərabərdir olacaq 2 çıx, - 12 - 12 nə idi 2 ə hə, bu 2 e, hə 12 olmalıdır da düz yazmışam 12 hə. Ondan üçün toplayıram. 12 - 4√5-i də sadələşdirəsən 4-dən 2 çıxır da. Olur 4√5 kimi. Bu biri tərəfdə olduğu kimi qalsın. 3+√5 kimi. Aha. İndi burda nə edəcəm? Kök altında burdan 3-ü çıxara bilərəm qarşıya olacaq. Daha doğrusu 4-ü çıxara bilərik qarşıya. Olacaq 3-√5. Burda da olacaq 3 + kök 5. Bu da mənə verir müxtəsəri. Bərabərdir kök altında 4 vurulsun a - b a + b. Nə olur müxtəsərə görə? a-nın kvadratı - b-nin kvadratı. kök 5-in də kvadratı 5. Bərabərdir 4 vurulsun 4. Bu da bərabərdir 4-ə. 8-də bə mə a variantı -4 kimi verib. Görək niyə bərabər verdi bu? Hə, burada biz sizə uşaqlar məsələ nədir bu? Belə deyək də mənfidir də. Bunun kökünü altına salanda bunun mənfisi çöldə qalmalıdır. Ona diqqət eləmədin. Ona görə mənfidir. Mənfi hamısında çöldə qalır. Doğru cavab variantı. 9-cu suala baxaq. Deməli 9-cu sualda bizə nə deyir? D, E, F nöqtələri çevrəyə də üçbucağın tərəflərin toxunma nöqtələridir. Torxma nöqtələridir. Bizə şübəcanın perimetrin verilib 16, parçasının uzunluğunu istəyir. Baxın, bura 6-dır, bura 4-dür, bu da 4-dür. Çünki bir nöqtədən çevrəyə iki toxunla çəkilsə bu toxuma nöqtələrinin uzunluqları bir-birinə bərabərdir. Toxummalar bir-birinə bərabərdir, yəni toxunurlar. Bura 16 desəm, bu da 6 olmalıdır. X isə budur x-dir. Perimetri necə tapılır? 9-cu e, sual. Üç tərəfin cəmi. 10 üstə gələnsin. 6 + x üstə gələk 6 + x üstə gələk 4 + x bu da bərabərdir nəyə? Uzunluq perimetri mənə 20 manatı verib. 10 10 20 üstə gələk 2x bərabərdir 20 + 6. Buradan da x = 3. Doğru cavab E variantı. Şəkildə AB və BC vətərlərdir. ABC 150 dərəcə. ABS göpsün nəzərdə tutur da bu. Bura 150 dərəcədirsə, heç burada şəkilə ehtiyacı yoxdur. 360-dan 10-cu sualdır. Ümumi tam çevri 360-dır. 360-dan -də. 360 çıxacam 150-ni. Bu da mənə verəcək 210. Və bura 210dursa, daxilə çəkilmiş bucaq söykənliyi göpsün yarısıdır. 210-ı böləcəm 2-yə, olacaq 105. Doğru cavab A variantı. Gəl 11-ci sualın izahına. Baxaq 11-ci sual Bax, 11 qaydadır. Bunu sırf imtahana görə almışam. Ümumiyyətlə, yəni imtahana tez-tez düşür deyə. Yəni bunu sizlərə xatırlatmaq üçün. Çünki bu xüsusiyyətdir. Xüsusiyyət şagirdlər bəzən unudurlar. Ona görə gəlin xüsusiyyətə yadımıza salaq. Xüsusiyyətimiz nədir? Toxunan çəkilərsə və ya toxunan kəsən çəkilərsə xassəsi dəyişmir. 120-ni çıxıram, bölürəm 2-yə. 80 bölünsün 2 bu da bərabərdir 40-a. Deməli, doğru cavab 11-də B variantı. Sonra 12-yə baxaq. Bular təm bölənlərdir. Bunu uzatsam, bunu uzadıram. 65 isə bu da 65dir. O zaman təm bölən olduğuna görə bu da 65dir. Və alfa ilə də bu bucaqlar, fikir verin, baxın. Bu bucaqla da bu bucaqlar bir dəqiqə bunun rəngi niyə belə nazik oldu? Gəlin biraz qalınlaşdır. Bular çarpazlığı, çarpaz bucaqlardır da təbii ki. Bu bununla bu alfa çarpaz bucaqlardır. O zaman nə olur? Alfa bərabərdir 65 ilə 65-in cəmi. 65 + 65 = 130. Doğru cavab C variantı. Parça üzərində qeydodulmuş 5 nöqtə 8 santimetrlik hissələrə bölünmüşdür. Hə, indi burada bir məsələ var. Diqqətlə qulaq asırıq. Parça deyirsə, bunun başlanğıcı da var, sonu da var. Parça üzərində qeyd olunmuş 5 dənə nöqtə. 1. Gəlin çəh kırmızı ilə göstərim onu. 1. 2 3 4 5 və hər birinin uzunluğu 8-dir. Neçə dənə yarandı? Parça yarandı, balaza parçalar. 1 2 3 4 5 6 dənə parça yarandı. Biri də 5 dizə, 8 isə ümumi uzunluğu tapmaq üçün təbii ki, 1-in vuracağam ümumi uzunluğuna. Deməli 6 dənədir, hərəsə 8 olduğuna görə 6 vur 8 48 doğru cavabdır. Maraqlı sual idi. Yəni o sual nəyini mə maraq, nəy maraqlı idi? Yəni sən bilməlisən ki, ç <coughs> parçasının əvvəl də var, sonu da var. Yəni o nöqtələr də oradan çıxır ortaya. 14-cü suala baxaq. E, Sadə vuruq 2-dir, sayı 1-dir. Sadə vuruq 3-dür, sayı 2-dir. Sadə vuruq 5-dir, sayı 1-dir. Məsələn, sizə pəreveləpələr. Deyər ki, bunun natural bölənlərinin sayını tapın, nə bilim ədədin özünü tapın. Yəni buna diqqət eləyin. Bizə deyir ki, hansı ədəd deyəndə bunu vururuq, cavab çıxır? 2 * 9 * 5. Bu da bərabərdir 90-a. D variantı 14-də. N-in hansı natural qiymətində kəsri düzgün kəsir olar? Düzgün kəsir olması üçün şərtimiz nə idi? N üstə gələ 7 üstə 7n + 3 > 15. Burdan deməli 7n < 12. N < 12-ni 7-yə böləndə təxminən 1 tam neçələrsə düşür və N-in hansı natural qiymətində? N bir dənə burada 1 olan dörd yerdə. Natural dediyinə görə 0 götürə bilmərəm. Say olaraq da 1 qiymət olar. Hansı natural qiymət deyirsə, elə 1 bizim doğru cavabımızdır. 1 Sürəti 20 olan neçə düzgün olmayan kəsr? Və sürət 20 desə düzgün olmayan kəsrlərin də sayı 20 olur da, çünki düzgün olan kəsrdirsə düzgün məxrəci söhbət olacaq. Yəni sürəti 20-i olan düzgün kəsr deyə bilməzsənə. Çünki sürəti 20-nə sonsuz düzgün kəsr var. Amma məsələn deyə bilər ki, məxrəci 20-i olan <coughs> məxrəci 20-nə neçə düzgün kəsr var? O zaman 19-u götürərsən. Niyə görə? Çünki 20-də 20-ni götürə bilməzsən. O düzgün olmayandır. Ona diqqət eləyin. 17-ci suala baxaq. Usta günlüy planı 10% artaraq artıq yerinə yetirib. Günlük plan, tutaq ki, A-dır və günlük planım hər zamandan olur. Ümumiyyətlə ümumi ilkin olaraq 100% ilə söhbət gedir də. Və deyir ki, 10% artıq yerinə yetirib. Və 10% artıq yerinə yetirərək neçə detal hazırlayıb? 220. Deməli 100A = 220 * 100. Burdan da A = 220 / 100. Bölünsün 110. Bununla bu gedir, burada qalır 2. Bu da bərabərdir 200. Doğru cavabdır. 17 D variantı. 18-ə baxaq. Deyək, anın hazır qiymətinin standart şəkildə yazılışından söhbət gedir. Bunlar belə deyim də şagirdlərin sevmədiyi suallardan da. Amma yenə də hər ehtimala qarşı istifadə edək də. Ola bilər ki, imtahanda qarışımıza çıxa bilər. BX + 4 bərabərdir. Gəlin bunu açıq. <coughs> Deməli, açıq gəlin. Elə açıq ki, belə də səfilik olmasın, işarə səhvləmədi. Deməli, bx x, -x kubuna vuran da bx üstü 4 + 4x-in kubu üstə gəlir abx-in kubu üstə gəlinsin 4ax kvadrati üstə gəlinsin 3bx-in kvadrati üstə gəlir 12x çıxılsın 2bx - çıxılsın 8. Aha. İndi bizə x-in kvadratı və x kubundan söhbət gedir də, yerdə qalanları məyəyyət yoxdur. X kubu budur. Başqa x kubu yoxdur. Gəl burdan x kubunu çıxaraq qarşıya. Təbii ki, müsbət formada çıxaracağam. 4 + ab Aha. Birdə x kubu və x kvadrat. X kvadrat da burdadır. Buradan x kvadratını çıxaracağam qarşıya, olacaq 4a 3B. + 3b. Mənə nə deyir? Mənə deyir ki, x kvadratı və x kubunun əmsalları deyir 2 olsun. Yəni 4 + ab = 2-yə 4a + 3b bərabərdir 2-yə. Belə bir cavab alındı. Burdan burada nəsə biz səhv eləmədik inşallah. Deməli, burdan a * b = -2-yə, 4a + 3b də bərabərdir 2-yə. Artıq burada bir tənliklər sistemi ortaya çıxır, amma tənliklər sistemsiz də sən bunu ə edə bilərsən, necə edə bilərsən? Yerini qiymət qoymaqla edə bilərsən. Ən son variant olaraq tənlik sistemindən edə bilərik. Amma ən gözəli bir yerinə variant da qoymaqla, ədəd də qoymaqla əldə edə bilər. Gəlin belədir, a-ya qoyaq -1. Görə ödəyirmi? Ödəmir, məsəl başqasının qoyaraq b-yə qoyarıq 2. Burda nəzərə alıram da təbii ki bunu. Görə aşağıda ödəyirmi? -4 üstə gəl 6 = 2, həqiqətən ödəyir. Deməli doğru cavabımız a-1 b2. Yə variantdır. A-nın hansı qiymətində çoxhədlisinin vuruqlarından biri bu olar. Bu biraz bəlkə sizə tanış olmayan sualdır, amma ə, bu tip sualları artıq öyrənin deyə, bu tip sualları artıq eləyə bilin deyə bunu qoymuşam, yazmışam. A-nın hansı qiymətində vuruqlarından biri budursa, yadda saxlayırıq ki, bir qayda olaraq vuruğu sıfıra çevirən qiymət. Əgər vuruğudur sözü varsa, o zaman bu nöqtə çoxhəddini də sıfıra çevirir. Yəni 3 vuruqlusun 1-in kvadratı çıxılsın 2 vur 1 üstə gələk a bərabər 0 3 çıxılsın 2 üstə gələk a bərabər 0 burdan da a bərabər -1-ə 19-a doğru cavab e variantı 20-ci suala baxaq Deməli 20-yə baxaq 20 rasionala kəsrlər mövzuna aid gözəl bir sualdır. Yuxarıdan gələn x kvadratın çıxaraq olacaq x - 1 mənfini çıxarsaq x - 1 aşağıdan x kubun çıxarsaq qalacaq x çıx - 1 burdan da x - x-ı çıxarsam qalacaq x çıx - 1 kimi aha x - 1-i çıxartdım qarşıya 1 də qalır x kvadratı - 1 e, sonra Buradan x - 1-i çıxartsam qarşıya qalacaq x³ - x kimi və x - 1-lər getdi. İndi gəlin yuxarını müxtəsərə görə sadələşdirim. Ya sadələşdirməyə heç x² - 1 qalsın. Aşağıdan x-i çıxartsam x² - çıx, 1 qalır və bunlar da burda islah olunur. Bir dənə qalır 1 / x. E 20-də doğru cavab B variantı. <coughs> e 21-ə baxaq. Deməli A ilə B-nin kəsişməsi ortaqdır. Görək A ilə B-də ortaq var, var. 0 ortaqdır A ilə B-də. Sonra 4, 5, 7. Bir dənə 4 ortaqdır. 5 yə 4 ortaqdır. Deməli ortaq nə aldıq? A ilə B-nin kəsişməsi, ikilə kəsişmədə nə aldım? 0 və 4. Həmin bu 0, 4-ün C-nin kəsişməsinə baxanda görürəm ki, kəsişmədə heç bir element yoxdusa, deməli boş çoxoxdur kəsişməsi. 22-yə baxın, tənasübdən x-i tapın. 22. Deməli 3/7 = 12/5x + 8. Bunu çarpaz vursam 84, heç çarpaz vurmadan ixtisar edə bilərlər. Bununla bunu gedə bilər də. Burada 4 qalır. 28 = 5x + 8. 5x = 20 xdə 4. Və sən rasional tənlik həll edirsənsə, sonda aldığın cavabı yerinə qoy məxrəzdə. Heç bir problem yoxdur. Ona görə doğru cavab D variantı. 23-ə baxaq. <coughs> bərabərlik yanlış bucaqdan söhbət gedir. Baxaq bərabərlik yanlış tuzağa. Bizə deyir ki, perimetri 40 sm və oturacağına paralel orta xətt oturacağına paralel orta xətt 4dirsə deməli oturacaq 8dir. Çünki orta xətt oturacağın yarısıdır və bərabər yanlı dediyinə görə a a. Deməli 2a, yəni üç tərəfinin cəmi mənə verir perimetri 40. 2a = 32, a da bərabərdir 16. Yan tərəfi də 16. 23də doğru cavab a variantı. 24-ə baxaq. Düzbucaqlı üçbucağın hipotenuzundan düzbucaqlı təpəsindən hipotenusa çəkilmiş hündürlük. Aha. 23-cü sual. Gəlin bir dənə düzbucaqlı üçbucaq götürək. Burası düzbucaqlı üçbucaq, bu hündürlük. Deməli, bizə nə deyir? E, düzbucaqlı təpəsindən çəkilmiş hündürlük hipotenuzu 1 və 9 hiss hissələrə bölür. Bura 1, bura 9. Düzbucaqlı üçbucağın böyük katetini tapın. Diqqətlə qulaq asırsınız? Biz xassə keçmişik ki, görə burada deyə h. Düzbucaqlı üçbucaqda düzbucaq təpəsinə çəkilən hündürlüyün kvadratı bərabərdir nəyə? Bölündüy hissələrin hasilinə, yəni 9 vur 1. Burdan h kvadratı 9, h də bərabərdir 3-ə. Hündürlüyüm oldu 3. Fitoqorlaqə görə x və y-ni tapın. Aşağıdakı düzbucaqlı üçbucağa görə y-ni tapsam, y = kök altında 3-ün kvadratı + 9-un kvadratı. Bu da bərabərdir kök altında 9 + 81 = bərabərdir kök altında 90. Bu da bərabərdir 3√10. Doğru cavab C variantı. Bu biri tərəfdən x-i tapsam, təbii ki, göz qabağındadır. x böyük olmur, da kiçik olur. Sonra 25-ci suala baxaq. <laughs> 25-ci sualda ən gözəli hər zaman dediyim yol Euler vin. Gəl Euler vinlə baxaq. Aha. Deməli Euler vində mənə nədir, nə verib? Mənə deyir ki, yalnız A bur olsun, A bur olsun B. Yalnız A 12-dir. Yalnız B 13-dür. Kəsişmə 10-dur. Birləşmə də 3-ün cəmi. Nə olur birləşmə 35. Uğurlar arzulayıram. İnşallah növbətlərdə görəcəyik. Yeni ilinizdə inşallah xeyirli uğurlu gəlsin. Hər biriniz 9-cu siniflər buraxılışda yüksək nəticə yığmaq ümidiylə, 11-lə də tələb olmaq ümidiylə 2024-ü yadınızda saxlayarsınız. Uğurlar. Sağ olun. Sağlamat qalın. Növbəti izahlarda, növbəti həllərdə görüşərik.